Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Sosial şəbəkələrdə videosu yayılan vəzifəli şəxs işdən çıxarılıb. Lentazın əldə etdiyi məlumata görə Ədliyyə Nazirliyinin mühafizə alayının komandiri Ədliyyə Mayoru Tural Rəfiyev tutduğu vəzifədən azad edilib. Qeyd edək ki, bir neçə gündür sosial şəbəkələrdə Tural Rəfiyevin intim videoları yayılıb.